Erşənliyində Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov, Milli Məclisin deputatı Ülviyyə Ağayeva, icra aparatının məsul işçiləri, hüquq mühafizə orqanlarının rəhbərləri, rayon rəsmiləri, ictimaiyyət nümayəndələri iştirak edib. Minlərlə Qazaxlının maraqla izlədiyi bayram şənliyində tonqal qalanıb, bayram sayağı bəzənmiş süfrələrə, pəhləvanların, idmançıların və uşaqların maraqlı çıxışlarına, əl işlərindən ibarət nümunələrə, qədim məişət əşyalarına tamaşa ediblər. Meydana daxil olan Novruz personajları, bahar qızının könülləri oxşayan təbrik sözləri, kosa və keçəlin şirin, məzəli oyunları, yumurta döyüşdürmələri bayram iştirakçılarına xoş ovqat bəxş edib. Şənlikdə idmançıların nümunəvi çıxışları olub, gənc rəssamların əsərlərindən, xalq sənətkarlığının və milli mətbəxin ən yaxşı nümunələrindən ibarət müxtəlif sərgilər nümayiş olunub. Tədbirdə çıxış edən Qazax rayon üzrə hakimiyyətinin başçısı Rəcəb Babaşov, Novruz bayramı münasibətilə ölkə prezidenti İlham Əliyev, birinci vitse prezident Mehriban xanım Əliyeva başda olmaqla bütün xalqımızı, rayon sakinlərini səmimi qəlbdən təbrik edib, hər bir ailəyə sevinç, firavan günlər, əmin-amanlıq arzulayıb. Novruz xalqımız tərəfindən qədim zamanlardan həmişə barışıq, dostluq, səmimiyyət, təmizlik və yeniləşmə əhval-ruhiyyəsi yaradan bahar bayramı kimi qeyd olunub. Səmimi ürək sözlərini çatdıran icra başçısı tezliklə işğal altında olan rayonlarımızın, eləcə də Qazaxın işğal olunmuş 7 kəndinin azad olunmasını və bu cür bayram təbriklərinin həmin torpaqlarımızda qeyd edilməsini arzulayıb. Ölkə prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında qələbə müjdəli xəbərin bütün dünyaya yayılacağı günün uzaqda olmadığını bildirib. Tədbirdə həmçinin Milli Məclisin deputatı Ülviyyə Ağayeva çıxış edərək rayon sakinlərini bayram münasibətilə təbrik edib, səmimi ürək sözlərini çatdırıb. Respublika prezidentinin uğurlu siyasəti nəticəsində ölkəmizin, eləcə də bütün bölgələrimizin gündən-günə inkişaf etdiyini qeyd edən deputat, son illər Qazaxın da həmin inkişaf edən rayonlar sırasında dayandığını bildirib. Bayram tədbiri tanınan incəsənət ustalarının konsert proqramı ilə davam edib. Elvin Qudrətov, Çamran Əsiparalı, Rüfət Tağıyev, Dünya TV.